Şeno. Ha. Pul var mı? Abi. Böyle oldu bana. Size nasıl geliyor? Başlangıcı 2 ay öncesinden başladı. Rüya Hanım 2 ay önce ofisimize geldi. Kafasındaki şeyleri öğrendik. Ondan sonra onu biz bilgisayar ortamında hayata geçirdik. Bilgisayar ortamında dediğim programlarımız var. Daha önceden sahneyi, metrajlarını, her şeyini yapıyoruz. Işıklarımızı yerleştiriyoruz. LED'di, sesli hepsini. Metrede ölçülerek yapılıyor. Birebir hepsini oturttuktan sonra bunu ışık masasıyla ve LED'i kullandığımız bilgisayarlarla bunu canlandırıyoruz bilgisayar ortamında. Daha sonra bunu çizip kağıda döküyoruz. Sonra gelip kuruyoruz. Yani bir iki ay önceden başlandı bunların hepsine. Zamanla yani şekil başkaydı en başta çıktığında. Sonra yavaş yavaş en son hali bu gördüğümüz sahnedeki oldu. 3-4 tırlık mal var burada. Ya bayağı bir ciddi bir proje. Yani dünya starlarına ayarda bir proje. Çok uğraşıldı, çok emek verildi. Çalışan herkesin yani yürekten çalıştığı bir proje. Yani bu parayla şeyle ölçecek bir şey değil. Herkes Rüya Hanım'ı çok sevdiği için ekipte çok uğraşıldı. Zaten gördüğünüz gibi bayağı bir malzeme getirdik. Ya inşallah herkes memnun kalmıştır. Ya biz memnunuz yani çok yaptığımız işten. Bundan sonra da inşallah devam edeceğiz çalışmaya. Мы здесь сегодня из-за другого проекта, сольного концерта певицы Руи, очень популярной в Азербайджане, не только. 7 номеров, все они абсолютно разноплановые, особенно начало концерта, когда вы увидите, это вообще, наверное, такого еще Баку тоже никто не делал. Образы, костюмы, плюс и сама, как Руи выглядит, ее костюмы тоже сочетаниями с нами, и плюс, да, небольшая хореография тоже, которая специально приезжала в Москву, с нами учила. Вот, правда, 2 дня всего лишь, да, но все равно за 2 дня она сделала тоже очень много. Он билем ки концерттен сору мя өлдирэчэйлэр. Сорушу ние? Бу вурха вурда дирэнмишэм ки мэна апар Москвая ойнэчэм мэна. Сана бир ерде. Мэнэдлэр, ай кыз, сэн бир ерде дюз гэзэ бимирсэн. Сэн нэчэ ойнэчэксэн? Бир амчы да олса, бир ан, бираз да олса рэксэн эдэм оларнан, ама о проблем мэнде вар. Dengesizlik. Ben ayakkabı da giysem, yolu ele böyle de geçsem hemşe gerek kimsenin önünden tutsun. Çünkü küleği bile üfürüp ben yıkabilirim. Bakma. Bizim yapmamız birinci projektimizdi. Biz defalarca konserlerinde iştirak etmişiz ama böyle müzik cihetten rengarenk ve büyük program birinci defa. Böyle hamıya Qırağdan konserti gelen qonaqlara öyle gelebilir ki bu hamısı asan işti ama bu çok çetin işti konsert
düzeltmeyi, konserte rehberliği eləmeyi, musiqiçiləri yığmağı. Biz əvvəl öncədən Röyə xanımla və Kənan bəylə görüşdü, proqramımı müzakirə elədi. Sonra ondan sonra proqramı götürəndən sonra bir 5-6 gün o proqramı partituraya yazmaq lazım idi. Onları eləyəndən sonra haradasa bir 3 həftə məşq elədik biz. Onun sadə olduğuna baxmayaraq, həm də tələbkardır. Tələbkardır bir profesional kimi, bir öz pərəstişkarlarına hörmət eləyən insan kimi, bir istedadlı müğənni kimi, o istəyir özü üçün musiqi komfortu səhnədə yaratsın, həm də öz mahların yüksək səviyyədə öz pərəstişkarlarına təqdim eləməkdən ötürü bunları eləyir. Müzakirə edəcəksinizsə, öncədən deyim, geyimim xoşunuza gəlir, geyimim. Dünən, ay, orada hamı bir-birinin üzünə baxdı. 100%-dir ki, bəyən paltar var idi ki. Əslində, gördüyünüz balaca bir əsər deyil, üstündə nə qədər adam işləyib. Зеркальные я считаю, что по-любому каждый день должен оставаться, потому что он невероятный. Понимаешь? То есть этот зеркальный, я знаю, что будут разговоры. Вот этот последний зеркальный корсет, она сказала, что нет, все, я корсет не одену, я не хочу корсет. Никакого корсета, мне туго, мне тяжело, я не могу в этом работать. Мне тяжело петь, это тяжесть на сцене, я должна двигаться, я должна разговаривать, он мне мешает, я должна чувствовать себя свободно. Я должна, как будто бы я одела джинсы, вышла, я танцую. Какой джинсы? Естественно, я уже знаю этого человека, и я... Да, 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 конечно. Конечно, джинсы, конечно, будет удобно. И в итоге, когда уже вещь, понимаете, заносится, она видит окончательный результат. То есть это человек, с которым невозможно работать, рисовать ей что-то, предлагать, объяснять. Ей нужен окончательный результат. Röya mənim üçün çox doğmadı. Röyanı mən çox sevirəm. Bilirsiniz, çox maraqlıdır. Röyanı mən mərdliyinə görə sevirəm. Çox mərd insandır. Kişi kimi insandır, yəni kişi kimi qadındır. Amma eyni zamanda çox incədir, çox həssasdır, çox kövrəkdir. Onun yerində başqası olsa, amma Röya belə deyir. Röya sizin üçün belə cəsarətli falan. Qəlbində çox kövrək, çox incə qəlbli bir insandır. Amma onun bir cəhəti var ki, mən onu həmişə... Mən biləyəm ki, Allah onun üstündə olacaq həmişə. Ona görə ki, qəlbən çox sən, safdır, çox təmizdir. Çox adamdan təmizdir. Onun ürəyi çox adamdan təmizdir. Mən sizin üçün deyim, mən heç belə deyiləm. Şəxsən özüm, onu qədər Röya çox düz adamdır. Bir də
bir vacip mesele var. Hansı ki hiç vaktim benim yadımdan çıkmaz. Hüseyin dünyaya gelende ve emmeye bir müddet geçenden sonra gafleten Rüyem'e zeng vurdu, dedi ki Murat, sana bir şey hayiş edeceğim. Belki onu hiç kimden hayiş edebilmeyeceğim. Dedim buyur elbette. Dedim ben istedim ki Hüseyin girmesi sen olasın. Ben indi babalar sözler diyelim ama çok dehşet bir emosyalar geçti o anda. Mənə çox şey dəvət ediblər, çox işlərdə, çox məsul bir rollar və vəzifələr və digər. Amma çox sağ olsun ki buna görə. Yəni görə ki, mən yenidən özümü daha məsuliyyətli oldum həyatda mən. İndi mən təkcə öz balalarım yox, mən şeyin qarşısında da mən gələk məsuliyyətliyəm. Bir də mən istəyirəm ki, onda hər şey yaxşı olsun. Axıra qədər. Axıra qədər hər şey yaxşı olmalıdır. Ona görə ki, o çox yaxşıdır. O hamıya qarşı yaxşıdır. Bu hamı ona qarşı, onun onlara qarşı olduğu yarısı qədər olsa, hamı Röyə qarşı. Onda hər şey əla olar. Sən çox sevdin. Murat indi çıxacaq. Svet v zali ubrali polnosti. Uşqa götürəcək Muradı. Murat, vıxodim? Vıxodim. Murat çıxır səhnəyə, uşqa götürsün Muradı. Yapsınlar, başladık. Belirlikle hazırsınızsa, hazırsınız yoksa yok değil. 10, birlikte saya. 9, 8, 7, 6, 5, ışıkları biri kapattırsın. Yok mu orada ya? Benim mi? Daha önceden giriyor. Ve ben hiç neye tek etmemişim hayatımda. Stüdyoda tek okumaktan başka ben hiç ne etmemişim. Ben isterim ki bütün beni sevenler, sevmeyenler bilsin ki benim çok büyük ordum var. Yaşlı nesil, cavan nesil. Ve onlar benim için çok güzel ürekle çalışırlar. 4, 3, 2, Rüya Güçlerinizle!